Əksər insanlar səyahət etməyi xoşlayırlar. Amma səyahət eləməkdən ötürü sizə pul və vaxt lazımdır. Amma pulunuz da olsa, vaxtınız da olsa, dünyada elə yerlər var ki, ora sizin səyahət eləməyiniz qadağandır. Bugün sizə dünyada qadağan olunmuş 7 məkan haqqında məlumat verəcəm. Bu cür videoların, məkanlarla bağlı videoların davamını istəyirsinizsə, bu videoya 2000-dən çox like vurun və əgər bizim bu videoya 2000-dən çox like gələrsə, bu cür videolar davam edəcək. Bohem meşəsi 11 kilometr ərazisi olan bölgə San Fransiskoda özəl kişi klubuna aiddir. Dünyanın hər yerindən ən hörmətli insanlar hər il iyul ayında burada görüşürlər və bu ənənə 120 ildir ki, davam edir. Bəzi insanlar məkanda yeni dünya hökumətinin qurulduğunu və ya buranın şeytan yeri olduğuna düşünürlər. Adi insanlar bura səyahət eləyə bilməzlər. Harp 1997-ci ildə Alyaskada qurulan bu anten sahəsi 13 hektar ərazidə olan kimsəsiz bir çöldə yerləşir. Harp iqlim anomaliyasına səbəb olur və hətta burada insan ağlının idarə oluna biləcəyi texnoloji məhsullarının istehsal edildiyi düşünülür. Buranın zəlzələ, quraqlıq, qasırğa, daşqın və hətta epidemiyalara səbəb ola biləcəyinə əmin olan qruplar var. Mejqore, Rusiyanın qapalı şəhərlərindən biridir. Burada yeraltı mərkəzin qurulduğu düşünülür, ancaq hal-hazırda dəqiq bir məlumat yoxdur. Kronştadt, Sankt-Peterburqun müdafiəsi üçün inşa edilmiş bu qəsəbənin limanına bu gün səyahət eləyə bilərsiniz, amma təhlükəsiz olduğu üçün bir neçə qalaya giriş qadağandır. Athos dağı Şimali-qərbi Yunanıstanda yerləşən bu əzəmətli dağ 20 möhtəşəm manastıra ev sahibliyi eləyir. Amma təəssüf ki, hər kəs bu mənzərədən zövq ala bilməz. Qadınların, hətta dişi heyvanların Athos dağına qalxması qadağandır. Buna əməl etməyənləri həbs cəzası gözləyir. Pemako. Bura buddistlər üçün müqəddəs yer hesab olunur və Pemakaya yol yoxdur. Əsrlərin müdrikliyini hiss etmək istəyən hər kəs piyada keçidindən keçməlidir və uçurumun üzərində salınmış 200 metr olan körpüdən keçməyi hər adam bacarmır. Şəkillərdən gördüklərimizə nəzərən deyə bilərik ki, orada əsrarəngiz mənzərələr var. Hətta bu məkanı gizli cənnət adlandıranlar da var. Oymyakon. Dünyanın ən soyuq bölgəsi hesab edilən Oymyakona getməklə bağlı bir qadağa yoxdur. 50 dərəcənin normal temperatur sayıldığı qəsəbəyə kim getmək istəyər ki? Bu cür videoların davamını istəyirsinizsə, videonun altındakı like düyməsini basaraq kanalımıza dəstək olun. İzlədiyiniz üçün təşəkkürlər.